Dostlar, mən veriliş başlayanda sizin diqqətinizə çatdırdım ki, kraliçamız, gülüş kraliçamız, Azərbaycan Respublikasının xalq artisti Afaq xanım uzun fasilədən sonra akademik musiqili komediya teatrının səhnəsində bir fəqam elədi, fəqam! Və dünən yaşananlarla bağlı hazırladığımız sujeti diqqətinizə çatdırırıq. Xeyirli olsun, canım mənim. Sağ ol, canım mənim. Yaxşılasın. Nə gözəl görsəniz, Afaq xanım. 5 il sonra yenidən sevdiyiniz səhnədə və bizim qarşımızdayız. Biz də çox həyəcanlıyıq. Kübrəliyiz. Mən də çox həyəcanlıyam. Doğrudan heç səhərdə müsahibələrə deyirəm ki, danışa bilmirəm. Çünki tamaşadan sonra danışmaq mümkündür də. Qabaqca mən də danışım, amma bu böyük bir riskdir. Allah köməyimiz olsun hamısın. Mən aktoram, aktor ekranda, firulluq elə, işıqları yananda, səhnədə ağlayar gülər. Mən aktoram, aktor ekranda, firulluq elə, işıqları yananda, səhnədə ağlayar gülər. Baxanla müsahibə aldı, çox həyəcanlıdır, hətta kövrəldi. Ay Allah, mən sizə deyim ki, desəm ki, sizə mən Afaq xanımdan da həyəcanlıyam, bəlkə də inanmazsınız. Təbii ki, mən onu çox gözəl başa düşürəm. Düzdür, peşəkar üçün o arada keçən illər o qədər də böyük önəm daşımır peşəkar üçün. Nə fərqi var? Məsələn, illərlə çıxdın səhnəyə və bir müddət çıxmadın və yenidən səhnəyə qayıtmaq. Amma istənilən halda nəzərə alsaq ki, uzun müddətdə Afaq xanım səhnəyə çıxmır, ondan sonra onu sevənlərlə görüşmür. Bu görüşün özü onda həyəcan doğurur. Yəni, obrazını oynamaq yox. Bu görüşün özü, insanlarla onu quracağı münasibət onda həyəcan yaradır. Əminəm ki, çox möhtəşəm bir tamaşa olacaq. Həmişə olduğu kimi, Afaq xanım bizim hamımızın üzünü güldürəcək inşallah. Mənim Afaq xanımla belə tanışdığım var idi, amma bizi daha yaxın eləyən Elgiz oldu. Biz demək olar ki, Elgizin vasitəsilə görüşürdük. Mən deyərdim ki, bugünkü Afaq xanımın səhnədəki bu, yəni performansı, bu istək, bu arzu ilə Elgizdən yaranıb doğrudan. Elgiz o qədər ona belə motivasiya verirdi ki, bu çox önəmlidir. Yəni həyatda belə insanların, belə dostların olmağı, yəni ki, doğrudan da ki, Allahın bir mükafatıdır. Bugün Afaq xanım yenə də o əfsanəvi, yadda qalan bir çıxışını edəcək bizim üçün. Həqiqətən də çox gözəl vurguladı xatun ki, həqiqətən də əfsanə qayıdır və əfsanəvi sənətkarımız Afaq Bəşir qızı bu gündə öz peşəkarlığını ortaya qoyacaq və bizim hamımızı sevindirəcək. Onun növbəti uğurlarından biri olacaq bugün. Afaq xanım böyük sənətkardır, böyük məktəbdir. Bugün Afaq xanım kimi sənətkarlara səhnənin, teatrın çox böyük ehtiyacı var. Gənclərə örnəkdir. Bugün gələn gənclər Afaq xanım kimi sənətkarlardan öyrənməlidirlər. Əlbəttə həyəcanlıyam. Afaq xanım həm dostumdur, canımdır. Mən ona can sağlığı arzu eləyirəm. Sənətin pikində olan bir sənətkardır. Sənətin zirvəsini fəth eləmiş sənətkardır. Yalnız və yalnız can sağlığı. Gözləyək. Uğurlar arzulayıram. Biz bilirik ki, Afaq xanımın məşhur bir deyimi var idi. Afaq güdür, güldürür. Mən istəyirəm, uzun illər hələ Afaq gülsün və güldürsün. Özü qədər ən azı həyəcanlıyam, çox böyük sevgi ilə baxıram. Afaq xanım səhnədə olmalıdır, səhnəyə yaraşır. Mən çox istəyirəm ki, Afaq xanım heç o səhnədən yeməsin, ona doya-doya baxmaq istəyirəm və onun yeri səhnədir, həmişə səhnədə olsun.
Məncə Afaq xanımdan daha çox tamaşaçılar həyəcanlıdır. Çünki bu səhnə Afaq xanıma yaraşır, Afaq xanım da bu səhnəyə yaraşır. İnşallah arzu edirəm ki, elə 10 il sonra, 15 il sonra yenə gələk, Afaq xanımı səhnədə şux görək. Təbrik edirik. Afaq xanım, qurban olum. Sağ olun, mənim. Gözəl keçdim.